Ramazan bayramı münasibətilə Şeyxülislamın təbriki. Bismillahirrahmanirrahim. Möhtərəm həmvətənlərim, əziz müsəlman qardaş və bacılarım. Dünya müsəlmanlarının əziz günü, mübarək Ramazan bayramı münasibətilə hamınızı səmimi qəlbdən təbrik edir. Allahdan oruc və namazlarınızın qəbul, dualarınızın müstəcəb olmasını diləyirəm. Əzəmət və sevinci hədsiz olan bu ülvi bayram insanlara sonsuz səadət və fəxarət bəxş edir. Həmd səna olsun uca Allaha ki, onun rızasını qazanmaq üçün müsəlman qardaş və bacılarımız bu mübarək ay boyunca bütün ibadətlərini sonsuz ehtiram, fərəh və səylə tamamlayaraq Ramazan-ı Şərifin bayram səadətinə qovuşmağa nail olmuşlar. Qoy İslam dininə ehtiramımı nümayiş etdirmiş, Allahın vacib hökmü olan oruc ibadətini səmimi hisslərlə başa vurmuş xalqımıza bu mübarək ayın fəzilət və bərəkətlərindən nəsib olsun. Savab, ülfət ayı olan Ramazan bəşər övladına dözüm, mərhəmət, xeyirxahlıq, yardımlaşmanı təlqin edir. Bu ülvi bayram günündə qohum-əqrəba, valideynlərə baş çəkilməsi, küsüllərin barışması, yetim, kimsəsiz və ehtiyacı olanlara şəfqət göstərilməsi, dünyasını dəyişmiş yaxınların qəbirlərinin ziyarəti müstəhəb əməllərdəndir. Allah Təbarəkə və Teala'nın lütfü və mərhəməti sayəsində Ramazan bayramını qarşılayan xalqımızın ülvi arzuları vətənimiz üçün səadət, əminamanlıq istəkləri ilə qovuşur. Bu əziz gündə biz Allaha dualar edirik ki, İnşallah işğal altında olan torpaqlarımızın azad edilməsini, dövlətçiliyimizin davamlı olaraq tərəqqisini, Azərbaycanın dünya birliyində mövqe və nüfuzunun daha da möhkəmlənməsini bizlərə nəsib etsin. Bu əziz bayram günündə qədir-bilən xalqımız Azərbaycanın milli mənəvi dəyərlərinin dirçəldilməsi və inkişafında əvəzsiz xidmətləri olmuş ümummilli liderimiz Heydər Əliyevin ruhuna rəhmət oxuyur və onun layiqli davamçısı İlham Əliyev həzrətlərinə Azərbaycanın bugünkü uğurları və gələcək tərəqqisi naminə fəaliyyətlərində böyük nailiyyətlər diləyirlər. Bir daha əziz bayram, Eydül-Fitr saadətinə yetişən bütün müsəlmanlarımızı səmimi qəlbdən təbrik edir, xeyir dualarımı yetirirəm. Qoy qəlbində Allah məhəbbəti yaşadan xalqımızın, İnşallah bütün ülvi arzu və niyyətləri gerçəkləşsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qəbirləri nurla dolsun. Qoy Allah orucumuzun əcri olaraq öz lütfü sayəsində bizlərə xeyir və bərəkətini artırsın, mənəvi birliyimizi gücləndirsin. Amin. Vəsselamu aleykum və rəhmətullahi və bərəkatuhu. Şeyxülislam Allah şükür Paşazadə.